Həmin bu Rafaela da deyiblər ki, səni çəkəcəyik, zorlayacaq, sonra YouTube-a qoyacaq, dostlarıma göndərəcəyik. 5000 pul verməlisən. Ola bu andaman eləyib ki, mən bir şey eləməmişəm, mənim yetim oğlanam, yoxumdur, hava ilə, su ilə dolanan adamam, deyiblər, yox, girmir. 5000, güya biri aralarında yaxşı çıxıb da. Aparıblar, əl qol atıblar, sən indi belə eləyəcəyik, dubinkanı soxacaq, hay huy. 5000 pulunu alıblar. Zəng eləyib dostuna, da dostunun adını demirəm, burada yazır. Dostuna zəng eləyib ki, mənə 5000 pul gətir. 5000 gətirib verəndən sonra buraxıblar. Hələ sonra da deyiblər ki, da səninlə biz dost olduq. Nə problemin olsa, yəni sən ucə bizə müraciət eləyə bilərsən, bizim adamsan. Vilayət Eyvazov. Amma bir dənə bir dənə belə eləyib. Vilayət Eyvazov. Bax bu xiyarı görürsən, Vilayət Eyvazov. Bax bu xiyarı. Bax aslan parçası da iyiliyir. Bax bu xiyarı. Bax bu xiyarı Vilayət Eyvazov. Sən götüvə soxuram, bax burada. Bax belə. Nədədir? Kayfı var Vilayət. Bax aslan parçası da kömək eləyir. Bax. Vilayət Eyvazov, o dubinka ki var idi, deyirdilər sənə soxacam. Soxmamışdılar, amma çoxlarına soxmuşsunuz. Vilayət, bak götüvə soxuram xiyarı. Bak xiyardır, bak görsən. Üz qapağında Mehribanın əlindəki xiyar var, ha? Bak bu xiyarlardandır. Bak Vilayət, götüvə soxuram, görsən. Bak Əlin Ağayev, namussuz. Bak bu xiyarı, xiyarı. Sizin müqəddəs bildiyiniz Heydərin götünə soxuram. Bu 150 idi. Mehribanın götünə, İlhamın. Görsən. Arvadı qəhbə, fahişə, Kamran Əliyev. Bicbala. Arvadımın Mercedes tumanlarında mənim haqqım var da bilirsən. Qızlarımın Mercedes tumanlarında, qızlarımın o qəşək brend paltarlarında, axşam paltarlarında Kamran Əliyev. Mənim haqqım var da bilirsən də. Sən arvadı fahişə, özün kimi arvadı qızı fahişə. İbrahim Nehrəmdən rüşvət alıb, mən Azərbaycan ordusuna 4 il qulluq eləmiş. Azərbaycan kişisinin haqqını yemsən. Necədir? Kamran Əliyev. Arala Kamran Əliyev. Bax, xiyarı görürsən. Kamran Əliyev, görürsən xiyarı. Bax, nətərdir. Ləzzət eləyir. Ola, ola. Qəhbənin malaları qəhbə. Ona da siz camata aparıb dubinka ilə qorxudursunuz. Camata aparırsınız, şantaz eləyirsiniz. Bax, ağzıma verirəm, bax, Vilayət, bax. Ağzıma çaldırıram, bax. Ey Vilayət sevənlər, ey Daxil İşlər Naziri, bacımın ruhuna soxun. Ey Vilayət, ay Heydər Əliyev, ruhuva soxun, bax, soxuram. Ey Mehriban, ağzıma soxun, çaldırıram, bax, Mehribanınızı, bax. Baş prokuror, bax. Ey Arif Paşayev də buradadır, bax. Arifin ağzına verirəm, bax. Arifin ağzına verirəm. Bax, çaldırıram, bax Arifi. Arif, çal. Çal, Arif, çal. Kamsamolun canı iç canındır. Fahişə nəsli. Necə xiyardır? Ləzzət eləyir. Ləzzət eləyir. Bax, bu xiyar kimi də bir dənə xiyardır özümdədir. Nə qədər ki sağam, çaldıracam sizi.